Dekabrun sprendə bütün Ermənlərin Ali Patrikxaxı və Katolikosa 2-ci Qaraqeyn Ali ruhani lərin müşahidə ilə Ermənistər Respublikasının Azərbaycanla sərhəddində dislokasiya olunmuş döyüş mövqelərinə baş çəkib. Moderato.az xəbər verir ki, Erməli KİS-əsinin mətbuat xidmətindən Armenpress-ə çatdırılan məlumata görə, 2-ci Qaraqeyn Ermənistə Müdafiə Nazirliyinin Başqərargah rəisinin müavini General Mayol Arekel Martikyan qarşılayıb. Ermenistanın baş keşişi Hay hərbçilərlə söhbətində vətənin müdafiəsindən, işğal olunmuş torpaqların azad edilməsindən dan vurub. Yeni illə bağlı dünya ermənlərinə müraciətində də ikinci Qarağeyn, Arxaxtdakı qəylərə, Laçın yolunun açılmasında və öz müqəddərət atlarının təyin olunması uğrunda apardıqları mübarizədə dəstək verilməsinin vəzifliyi barədə çəhırlayıb. Bir də qeyd etməli idi ki, Rusiya, Fransa və digər dövlətlərlə yanaşı, ailərin Azərbaycan və Türkiyəyə qarşı təcavüz, işğal, təhrifat, terror və s. kimi aləti kimi istifadə edilməsində aparıcı rol oynayan əsas ideoloji və təşkiləşdirici qüvvələrdən biri də məs Erməni kilsəsidir.